Əslində söhbət idman İngiltərə Premier Liqası haqqında olmalı idi. Arsenal və Chelsea klublarının Bakıdakı oyunlarına 2 gün qalmış Böyük Britaniyanın Azərbaycandakı səfiri Karel Kroft bu açıqlamanı oyunun siyasiləşdirməsi ilə bağlı sualı cavablandırarkən verdi. Səfir həm də Böyük Britaniya Xarici İşlər Nazirliyinin yaydığı səyahət tövsiyəsinə də münasibət bildirdi. Azərbaycana dair səyahət tövsiyəsi illərdir ki, yazılıb və dəyişdirilməyib. Səyahət tövsiyəsi dünyada olan bütün ölkələr üçün yazılır və Nazirliyin web saytında yerləşdirilir. Yayılan səyahət tövsiyəsində Britaniya vətəndaşlarına getdikləri ölkələrin qanunlarına riayət etmələri tövsiyə olunur. Azərbaycanda rüşvət vermək qanunla qadağandır. Bizim də o bəndi salmaqda məqsədimiz budur ki, kimsə sizdən rüşvət almaq istəsə, bundan çəkinin. Bu, qeyri-qanuni aktdır. Diqqətli olsunlar. Əvvəllər də Arsenal və Chelsea klubları Bakıya gəlib oynayıblar. Britaniya vətəndaşları həm oyunlar üçün, həmçinin Formula 1 yarışlarını izləmək üçün Azərbaycana gəliblər. Bakı tək idman yarışlarının keçirilməsində deyil, həmçinin digər beynəlxalq tədbirlərə ev sahibliyi etməklə də kifayət qədər ad çıxarıb. Bakıda Avropa Liqasının final oyuna ciddi hazırlıq işlərinin aparıldığını deyən səfir bildirdi ki, Arsenal və Chelsea klublarının azarkeşləri Qarabağ klubu ilə oyun zamanı Bakıda olublar. Onlar Azərbaycanla tanışdı və Bakının fantastik stadionunda artıq olublar. Azərbaycan və Böyük Britaniya arasında münasibətlərdən danışan diplomat Tofiq Bəhramovdan özəl olaraq bəhs edib. 1966-cı ildə İngiltərədə keçirilən dünya çempionatında hakim olmuş və mükafat almış Azərbaycandan olan Tofiq Bəhramov bugün də milli qəhrəman olaraq qəbul edilir. Onun adına Bakıda möhtəşəm stadion var. Azərbaycanda 4-5 min Böyük Britaniya vətəndaşının yaşadığını və 500-ə yaxın Britaniya şirkətinin fəaliyyət göstərdiyini qeyd edən xanım diplomat burada ona və dostlarına qarşı olan münasibətdən də bəhs etdi. Mən hər zaman isti qarşılanmağım barədə danışmışam, özümü evdə hiss edirəm. Ailəm, dostlarım hər zaman Azərbaycanın qonaqpərvərliyini ən isti səviyyədə hiss edib. Hər zaman müşahidə etmişəm ki, insanlar ictimai nəqliyyatda durub bir-birlərinə yer verir, ünvanı tapmaqda kömək edirlər. Özümün başına gələn bir hadisəni danışım. Bir dəfə rəfiqələrimlə birlikdə diplomatik nömrəsi olmayan avtomobillə Azərbaycanı səyahət edirdik. Yağışlı gündə maşın xarab oldu. Biz onda yerli sakinlərin bizə necə kömək etdiyini gördük. Yağışın altında islanmışdılar. Bununla belə bizə sonuna qədər yardım etdilər. Mənim yaddaşımda Azərbaycan haqqında bu tip nümunələr qalacaq. Bu da istiqanlıq, səxavətlik və qonaqpərvərliyi özündə ehtiva edir. Mayın 29-da UEFA Avropa Liqasının final oyununda Arsenal-Chelsea qarşılaşması ilə qədər Böyük Britaniyadan Azərbaycana 4 charter uçuşu həyata keçiriləcək. Səfər edəcək Britaniya azarkeşlərinin sayı ilə bağlı məlumat isə sabah yeniləniləcək. Aytən Əhmədova, Şamo İsmayılov, ATV Xəbər.